Fövqəl hadisələr Nazirliyinin 112 qaynar telefon xəttinə Qəbələ rayonu Laza kənd ərazisində yerləşən Muçuqşal ailəsinə gedərkən bir nəfər vətəndaş yüksək qayalıqdan sürüşərək çaya düşüb və bu barədə Nazirliyin 112 qaynar telefon xəttinə məlumat daxil olub. Məlumat əsasən Nazirliyin Şimal Regional Mərkəzinin xilaseticiləri dərhal hadisə yerinə cəlb olunublar. Xilaseticilər əməliyyat şəraitini qiymətləndirərkən məlum olub ki, rayon sakeni 1988-ci il təvəllüdlü Talibov Vasif Muçuqşal ailəsinə gedərkən sürüşərək hündürlüyü 60-70 metr olan qayalıqdan çaya düşüb. Xəlasədiclər vətandaşa ilkin tibbi yardım göstərib, təhlükəsizliklərini təmin edərək xərəklə bir neçə kilometr çətin keçilən ərazi ilə piyada təxliyə edilib və adiyat üzrə təhfil verilib.